Yeni növ koronavirus hava damcı yolu ilə və çirklənmiş sətlərə toxunma yolu ilə ötürülür. Bu virus sət üzərində saatlarla qala bilsə də, adi dezinfeksiya edici maddə ilə zərərsizləşdirilə bilər. İnfeksiyanın ümumi əlamətlərinə yüksək hərarət, öskürək, təngnəfəslik və tənəffüs pozulması aiddir. Daha ağır hallarda pnevmoniyaya səbəb ola bilər. Nadir hallarda ölüm ilə nəticələnə bilər. Bu xəstəliyə yoluxma riskini azaltmaq üçün bu sadə qaydalara riayət edin. Vacib zərurət olmadan evlərinizi tərk etməyin. Evdə qalın. Əllərinizi sabun və su ilə yuyun və ya spirt tərkibli dezinfeksiya edici maddə ilə təmizləyin. Öskürərkən və asqırarkən ağız və burnunuzu dəsmal və ya dirsəyinizlə bağlayın. Tibbi maska və əlcəklərdən istifadə edin. Soyuqdəymə və ya qripə bənzər simptomlar müşahidə edilən şəxslərlə təmasdan çəkinin. Canlı vəhşi və ya ferma heyvanları ilə təmasda olmayın. Ət məhsullarını və yumurtanı tam bişirin.